Abşeronda 28 yaşlı gənc ürəyindən bıçaqlanaraq qətlə yetirildi. Daha dəqiq iki tanış şəxs yeyib içdikdən sonra sərxoş vəziyyətdə aralarında mübahisə yaranıb, mübahisə bıçaqlanma ilə bitib. 28 yaşlı Fikrət Müşfiqoğlu Həsənov ürək nahiyəsindən bıçaq zərbəsi alıb. Yaralı təcili yardımın köməyi ilə xəstəxanaya çatdırılsa da, həkimlər onun həyatını xilas edə bilməyib. Faktla bağlı araşdırma aparılır.